Mən onlara kömək edə bilmirəm. Axşam gedirəm evə, uşaqlarımın üzünə baxıb bilmirəm, utanıram, ailəmin üzünə baxıb bilmirəm. Çünki mən onları dolandıra bilmirəm. Mən ondan ötrü nə eləməliyəm, kimdən kömək istəməliyəm? Həqiqətən də dövlətdən istəməliyəm, yoxsa gedib oğurluq eləməliyəm, cinayət eləməliyəm. İsmayıllı sakini Rahim Eybalıyev sosial durumuna şikayətçidir. 4 uşaq atası Rahim Eybalıyevin sözlərinə görə 2 ildir İsmayıllı rayonunun məşğulluq idarəsində qeydiyyatda olsa da ona heç bir iş verilmir. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazıram. Mən İsmayıllı rayon Cəndöz kənd sakini Eybal İbrahim Ağamov oğlu. 1975 doğumluyam. Yaşamışam İsmayıllı rayon Cəndöz kəndində. Qeydiyyatda daim orada olmuşam. Bu gün mənim bu danışığımın, bu sözümün Məntiq o ordadır ki, mən 1994-cü il bir evladım var, 1996-cı il bir evladım var. Bu günləri mənim hal-hazırda 4 evladım var. 3 oğul, 1 qız. Mənim bu günləri bu dövlətdən tələbim, bu hökumətdən tələbim budur ki, nə üçün 1997-ci ildə torpaq islahatı olub? Həman bu torpaq islahatında mənə 1 kvadrat da olsun torpaq payı düşməmişdi. Bu bir. İkinci bu günləri işsizlikdən əziyyət çəkirəm. 2 ildir mən İsmayıllı rayon məşğulluq idarəsində qeydiyyatdayam. Ona baxmayaraq da İsmayıllı rayon məşğulluq idarəsinə mən gedib müraciət elyən zamanı demək mənə orada dəj bir nəfər vətəndaş, o məşğulluq idarəsində işləyən vətəndaş mənə belə bir söz dedi ki mən gecə gündüz oxumuşam. O mənim sözümü kəsdil. Mən isə ona dedim ki oxumusan ki mənim sözümü kəsəsən. Buna baxmayaraq, buna baxmayaraq. Mən bu günlərdə işsizlikdən əzab çəkirəm, əziyyət çəkirəm. İki az yaşlı körpə uşağım da var bu dörd uşağın arasında. İki az yaşlı körpə uşağım olaraq mən xahiş eləyirəm bu günləri və əgər dövlətim, möhtərəm prezident İlham Əliyev əgər bu günləri Bu az təminatlı ailələrə sosialdır və ya məşğulluq idarəsində işlə ilə təmin olunmasıdır və ya köməkliktir. Əgər bunları qeydiyyata qoyubsa, bu günləri bunları hökumət bizə verirsə, nə üçün bizim İsmayıl rayon məşğulluq idarəsi mənə köməklik eləmir? 2 ildir mən bu günləri mən İsmayıl rayonunda bir balaca ареndiya yer götürmüşəm ki, mən orada usta işləyim, sənətkar işləyim bazardığım işlər var maşın texnika üzərində amma ona baxmayaraq mənim o alətlərim yoxdur ki mən o işləri görüm. Mən gedib məşğulluq idarəsinə qeydiyyatda durmuşam. Məşğulluq idarəsindən heç bir köməklik yoxdur. Sosiala gedirəm deyir ki işin olsaydı, əgər harda-sa işləsəydin mən sənə sosial verərdim. Əgər işləyirəmsə mənim sosiala ehtiyacım yoxdur. Amma bu günlər mənim 2 az yaşlı körpəm İki az yaşlı uşağım, özü də yaxşı oxuyan uşaqlardır. Mən onlara kömək edə bilmirəm. Axşam gedirəm evə, uşaqlarımın üzünə baxıb bilmirəm, utanıram, ailəmin üzünə baxıb bilmirəm. Çünki mən onları dolandıra bilmirəm. Mən ondan ötürü Nə etməliyəm, kimdən kömək istəməliyəm? Dö Həqiqətən də dövlətdən istəməliyəm, yoxsa gedib oğurluq eləməliyəm, cinayət eləməliyəm və mənə ondan sonra aparsınlar 660 manat türmədə dövlət pul ayırsın, pensiya da ondan kəf eləsin, pul qazansın. Mən onu istəmirəm. Mən sadəcə olaraq istəyim budur ki, mənim dövlətimdə bu gün mənə aid nə ayrılırsa, onu köməkləyələrsinlər. Mən də bu dövlətin bir evladı kimi, mən də bu torpağın bir evladı kimi bu torpaqda yaşadığım üçün ona görə də mən köməkliyi istəyirəm. Xahiş eləyirəm möhtərəm prezidentdən.